Yevlaxta rayonunun Qoyunbinəsi kənd sakini Üzeyir Tağıyevə məxsus təsərrüfata yırtıcı canavarlar hücum edib. Yeniyavaz.com xəbər verir ki, canavarlar ağıldakı 50 başa yaxın heyvanın 14-ünü öldürüblər. 35 baş xırda buynuzlu heyvan isə kəndin müxtəlif istiqamətlərinə qaçıb. Həmin heyvanların hələ də tapılmayıb. Qoyunbinəsi kənd sakinlərinin bildirdiyinə görə son bir neçə ay ərzində örüş sahələrində canavar sürülərinə tez-tez rast gəlinir. Yırtıcılar sürü halında yaxınlıqdakı fermalara və orada yaşayan insanlara da hücum edirlər. Təsərrüfatında 50 baş xırda buynuzlu heyvanı olan kənd sakininin əsas dolanışığı da elə məhz heyvandarlıq idi. Canavarların hücumundan sonra ona 5-8 min manatlıq ziyan dəyib. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları və baytarların iştirakı ilə yırtıcıların xəsarət yetirdiyi heyvanlardan nümunələr götürülüb. Ölən heyvanların cəsədləri təlimata uyğun olaraq yandırılaraq basdırılıb. Esmira Hidayətova, Yevlax.